Siz dostlarınızla bir yerə getməyə qərar gəlmisiniz, amma hara gedəcəyinizi bilmirsiniz. Əksəriyyətinizin qərara razı olması üçün onlardan hara getmək istədiklərini soruşursunuz. Şəhərinizdə gedə biləcəyiniz 3 yer vardır. Ya zəparka, ya qorxu atraksiyonları olan əyləncə parkına və ya da 3-cü seçim kimi muzeyə gedə bilərsiniz. Və sonra dostlarınızdan hara getmək istədiklərini soruşa bilərsiniz. Birisə parka getmək istəyirəm deyir. Və siz bunu qeyd edirsiniz. Sonra ikinci dostunuzdan soruşursunuz. Və ondan da hara getmək istədiyini soruşursunuz. O isə əyləncə parkına getmək istədiyini deyir. Sən tamam versən və üçüncü dostundan soruşursan. Və o da əyləncə parkına getmək istədiyini deyir. İkinci dostun dediyini sadəcə aşağıya köçürürəm. Dördüncü dostumun yanına gedirəm və hara getmək istədiyini soruşuram. O mənim üçün Bunun fərqi yoxdur deyir. Nə deyəcəyini bilmirsən. Çünki sənin üç seçimin var idi. Amma indi dostlarından biri fərq etmir dedi. Sadəcə onun nə dediyini yazib tamam deyirsə. Fərq etmir. Sizin həmisi fərq etmir deyən dostlarınız var. Daha sonra davam edirsiniz. Çünki bəlkə sizin 10 yaxud 11 dostunuz ola bilər. Onların fikirlərini qeyd edirsiniz. Bitirdikdən sonra yazdığınıza baxırsınız və hara getmək istədiyinizi seçmək istəyirsiniz. Bəlkə çox insanın hara getməsinə əsaslanaraq seçmək istəyirsiniz. Baxaq ki, hansı çox istənilir. Belə ki, siz dostlarınızdan bu sualı soruşdunuz və onların cavablarını topladınız. Etdiyiniz iş verilənlərin toplanması adlanır. Siz verilənləri topladınız və hansı qərarə gəlməyinizi düşünürsünüz. Siz hara getmək haqqında qərar qəbul etmək istəyirsiniz fikirləşirsiniz ki, görəsən bu verilənlərə baxmaq düzgün yoldurmu? Mən ilk öncə neçə nəfərin zəfark dediyini bilmək istəyirəm. Görürük ki, birinci dost zəfark deyib. 5-ci dost da zəfark deyib. Əslində mənə hansı dostun deməyi maraqlı deyil. Mənə neçə nəfərin deməyi maraqlıdır. İndi isə nə qədər insan əyləncə parkına getmək istədiyini hesablayıram. Əyləncə parkı yazıram. Daha sonra bura gedib sayıram. Bir nəfər burada deyib. Bir nəfər də burada deyib. Və bir nəfər də əyləncə parkına getmək istədiyini burada bildirib. İndi isə muzeyə baxaq. Bura muzey yazım və görürük ki, bir nəfər muzeyə getmək istəyir. Və indi mənim gözləmədiyim bir şey də var. O buradadırsa, mən onu nəzərə almalıyəm. Bir neçə insan fərq etmir deyib. Yəni qısa formada FE yazacağam. Buradakı nəfər belə deyib. Əgər fərq etmə deyənlərin sayı çox olsaydı, biz istənilən yerə gedə bilərdik. Əgər buna baxsaq, qərar verməyimiz daha asan olacaq. Yox, əgər bura baxsaq, qərar verməyimiz çətin olacaq. Ona görə də bunu daha da gözəlləşdirək. Bunu cədvələ salaq. İndi daha səliqəli görsənir və oxunması daha asandır. İndi etdiyim şey sadəcə verilənlərin toplanması və onu daha asan oxunsun deyə belə təşkil edilməsidir. İndi isə etmək istədiyim şey verilənlərin şərhidir. Bu işlə ilə mən bu məlumatlara baxıb qərara gələcəm. Bu misal üzərində izah etsəm daha aydın olacaq. Əgər məlumatı şərh etmək istəsəm, verirəm bu söz biraz ciddi səslənir. Deyəcəm ki, insanlar çox əyləncə parkına getmək istəyir. Əyləncə parkı ən çox seçiləndir. Çünki deyə bilərik ki, fərq etmir deyən iki nəfər bəlkə də zəif parka getmək istəmir. Biz bunu davam etdirə bilərik, amma hər şey hansı qərarı qəbul etmək istəyimizdən asılıdır. Bu halda mən sadəcə hara gedəcəyimiz haqqında qərarə gəlmək istəyirdim. Vaidin görünür ki, əyləncə parkı qalib gəldi. Əgər burada etdiklərimi adlandırsam, ilk öncə verilənlərin toplamasını etdim. İnsanlardan soruşmaq bunu bir yoludur. Və təbii ki, başqa yollar da vardır. Burada də etdiyim şey isə verilənlərin təşkilidir. Toplanan məlumatların daha asan oxunması üçün bir yerə gətirilməsidir. Verilənlərin təşkili seçmək istədiyiniz qərardan aslıdır. Bu halda siz hara getmək istədiyiniz haqqında qərar vermək istəyirsiniz. Belə ki, bunu cədvəl şəklində göstərsəniz Əslində bunu müxtəlif yollarla də edə bilərsiniz. Sonda bura da qərarınızı seçirsiniz yaxud da ümümlükdə mənanı tapırsınız. Biz buna verilənlərin şərhi deyirik. Şərhi. Belə ki, bunlar sadəcə adlarıdır. Siz indi bu adlarının nəyi nəzərdə tutduğunu bilirsiniz və verilənlər haqqında daha çox öyrənməyə başladığınız zaman məlumatları təşkil etmək yollarını öyrənməyə başlayacaqsınız. Sizin öyrənəcəyiniz şeylə piktoqraf, barqraf və bəlkə də dairəvi diaqram olacaq. O məlumatları vizuallaşdırmaq və ya təşkil etmək üçün sadəcə dairəvi bir üsuldur. Dairəvi diaqram bu və ya bundan başqaları verilənləri təşkil etmək üçün üsullardır. Siz son və məqsədinizə görə bunu şərh edəcəksiniz.